Pirallahı adasının cənub-şərqində uzunluğu 550 metr, eni isə 180 metrdir. Plitələri Tavaltı adasının daşlarından sərtliyi və sıxlığı ilə fərqlənir. Mineralları da fərqlidir. Bu qaya daşlar öz rəngini dəyişmir. Şimala doğru bu qayalar daha əzəmətli, daha nəhəng görünür. Adada diqqət çəkənlərdən biri də şərti mayakı əvəz edən bir daş tikili işarədir. Onun yanındakı istehkam isə vaxtilə gərəkli idi. 100 ildən yuxarı yaşı olan bu işarə öz əhəmiyyətini artıq elektron cihazlara təhvil verib. Yalnız üstündə cızılmış bu yazılar 10 illiklər əvvəl bura sürgün olanlardan xatirədir. Tarixin səhifəsində yazılanlar və yazılmayanlar var bu daşların üstündə.